Bismillahirrahmanirrahim. Allah'ın salamı, rəhməti və bərəkəti üzərinizə olsun. Gördüyünüz kimi növbəti bağlamamız gəlib çıxıb. Daha doğrusu paketimiz gəlib çıxıb. Üzərində də qeyd olunduğu kimi burada ring, üzük olmalıdır. Qadın üzüyü bir ədəd və qablaşdırma yaxşıdır. Yəqin ki, içərisində vəziyyət, salamatçılıq olar və bir ədəd iri qaşlı üzük olmalıdır. Mirvari qaşlı üzük olmalıdır. Yenə də əvvəlki bağlamalarda olduğu kimi qabı ayrıca qoyulur. Bəli, bu da bizim üzüyümüz. Ölçüsü dəyişə biləndir, böyüyüb kiçildirə bilən şəkildə hazırlanıb və üzərində kiçik qaşlar, çox kiçik qaşları və bir ədəd mirvari qaşdan ibarətdir. İncə həlqəsi vardı. Hər halda bəyəniləsi bir üzüydü. Bu videonu bəyəndinizsə, siz də bəyəndim işarəsini vura bilərsiniz. Həmçinin abunə yazılmaq istəsəniz, buyurub yazıla bilərsiniz. Bu üzüyün linkini video haqqında məlumatda yerləşdirmişəm və maraqlansanız, siz də baxıb sifariş verə bilərsiniz. Sağ olun, Allah amanında.